İza ehabbellah abden. Allah bir bendesini severse, Allah bir bendesini severse hoş o bendenin halına. Bütün rahmet kapılarını onun yüzüne açır. Ve onun dinine, imanına zərbə vuracak şeylerden onu koruyur. Allah bir bendeni beğense, özü girişir onun hayatına ve başlayır özü onu korumağa. Özü onun hayatını idare eləməyə başlayır. İmanını özü koruyur. Bəli, müminin bədəni, canı, cismi, malı, sərvəti zərbə ala bilər. İman buna zəmanət vermir ki, sən iman gətirdinsə, həyatda çətinliyin olmayacaq. Belə bir şey yoxdur. Çünki dünya elə bir yerdir ki, insan burada şirin və azı hadisələr görməlidir. İmanlı oldu ya imansız, fərqi yoxdur. Bu barədə heç kəs sığortalanmayıb. Quran buyurur, وَلَنَبْلُوَنَّكُمْ بِشَيْءٍ مِنَ الْخَوْفِ وَالْجُوعِ وَنَّكْسٍ مِنَ الْاَنْوَالِ وَالْاَنْفُسِ وَالْثَمَرَاتِ Deyib, biz sizi imtihan edəcək. Biraz qorxu ilə, biraz aclıq ilə, biraz mal uzun azlığı ilə, biraz can uzun olan xətərlərlə, xəstəliklərlə, biraz məhsulları uzun kasatlığı ilə imtihana çəkəcək. Bütün bunları deyəndən sonra axırda deyir ki, وَبَشِّرِ السَّابِرِينَ Səbr eləyənlərə müjdə verir. Yəni, hadisələr yox, reaksiya önəmlidir. Hadisəyə hansı reaksiyanı verirsən, bu önəmlidir. Hadisəni necə qarşılayırsan, bu önəmlidir. Hadisənin qabağında səndə səbir yaranır, abi. O səbri baha qiymət alırlar. Səbir acizlik deyil, ha. Səbri acizliklə, səbir qudrətdir. Səbir hadisələrin qabağında acizanı zəlil olmaq deyil. Səbir müqavimət göstərib nəticəyə görə qanı olmaqdır. Nəticəyə görə səbirli adamlar sarsılmazdır, əksinə səbirsizlər azizdir. Səbir belə bir xüsusiyyətdir. İnsan səbirlə pillə-pillə ucalır Allaha tərəf. Cənnətə gedənləri qarşılayanda nə deyirlər? Salamun aleykum bima səbərtum. Salam olsun sizə səbir etdiyinizə görə. Fə ni'mə uqbəddar. Ahirət evinə gözəl yerdir. Yəni sizi bu gözəl evə gətirən sizin səbriniz oldu. Allah'ın sevgisiz tələb edir ki, bizi bəzən imtihana çəksin ki, biz böyüyək. Çünki böyük Allah'la görüşməliyik biz. Biz gəlmişik, böyük Allah'la görüşə hazırlaşaq. Böyüməyin yolu səbirdir, səbir. Bir daha deyirəm, səbir o deyil ki, başlarına gəldi, deyirəm ki, heç sizə mən təslimem. Təslim olma hadisələrə, vəziyyəti düzəltməyə çalış, amma bəzən qaçılmaz nəticələr var, deyirəm ki, oldu, oldu, dünya dağılmayıb. Elə bu çətinliklər mən Allaha tərəf aparmalıdır. Əllədinə idha əsabətun musibətun, o kəslər ki onlara müsibət üz verir, qalu inna lillahi və inna iləyhi racun, deyərlər biz Allahdanıq, biz müsafirik, səfərdəyik biz. Səfərimiz hardan başlayıb? Allahdan. Və hara doğrudur təzdən Allaha tərəf? Bu səfər dairəvi hərəkətdir. Allahdan başlayıb Allaha tərəf gedən hərəkətdir. Biz yoldayıq, mehriban Allaha tərəf gedirik. Yolun sonu rəhmətdir. Başlanğıcı rəhmətdir, hər şey rəhmətdir. Buyurur ki, ulaikə aleyhim salavatun min rabbihim və rəhmə. Səbr eləyənlər üçün Allahdan salavat və rəhmət var. Yəni Allah salavat göndərər onlara. O kəslər ki, səbrlə qaldılar axıra, səbrlə möhkəm diyandılar, o şəxslər can verəndə, Quran buyurur ki, elə ki canları çıxır da, elə bil dünya ilə vidalaşırlar. Dünya həyatı bitib, girirlər əbədiyyət aləminə. Son dəqiqələrində, saatlarında, bir məsələn saat qalıb, 10 dəqiqə qalıb, 5 dəqiqə qalıb, bilmirəm, lav axır saatlarında mələklər gələr onların ziyarətinə və nə deyər onlara? Deyərlər ki, əllâ təxafu və lâ təhzənu, deyir, qorxmayın və üzülməyin, kədərlənməyin. Deyir, elə ki, mələklər deyər, qorxmayın və kədərlənməyin, qorxu ilə kədər bunları tərk eləyər. Qabağda sizi qorxulu heç nə gözləmir. Qarşıda sizi ancaq rəhmət gözləyir. Bu iki xüsusiyyət var, qorxu və kədər. Bunun yolu bağlandı sizin rəyvizə. Da heç vaxt bu iki xüsusiyyət sizin rəyvizə gəlib yol tapa bilməyəcək. Qorxu və kədərdən həmşəli ayrıldınız. Səbrin mükafatıdır bu. Möhkəm dayanmağa. Heç zaman qorxu və kədər sizə yol tapmayacaq. Sizi narahat edən heç bir hadisə yoxdur. Nə üçün? Çünki siz bu yoldan əl çəkmədiniz. Şeytan bütün gücü ilə çalışdı, sizi azdırsın, siz azmadınız. Və sizin mükafatınız cənnətdir. Mən dünən bir kiçik cümə axşamlar arada dua oxuyuruq orada bunu. Dedim bunu ki, kim xidmət edir cənnətdə?
Süfrə sahibi kimdir? Hansı mələkdir? Hansı huridir? Hansı xidmətçidir? Heç biri. Nuzulən min mirrahim, nuzulən min ğafurir rahim. Bağışlayan və mehriban Allahdır bu süfrənin sahibi. Süfrə sahibi odur. Özü xidmət eləyər. Elə ki susuzlayarlar cənnət əhli, bu dünyanın susuzluğundan deyil, dodağın qurusun, yox. Eşk teşneliği olur orada. İnsan eşkdən istəyir. Eşkdən istəyir nəsə susuzluğunu yatırsın. Deyir ona şərab verərlər cənnətdə. Amma bu dünyada içilən o haram şərabdan yox. Cənnət şərabı nədir? Mərifət şərabıdır. Mənəvi məstiyi gətirir. Şeirlərdə görmüşsünüz, şərabdan danışanda meydan, sağidən danışırlar. Qədimlər saği, o şərabı paylayana deyirlər, saği, səqqa. Bu şərabın sağisi kimdir? Bu ayələr məst eləyir, adamı bilirsiniz. Buyurur ki, səqahum rabbuhum şərabən təhura. Rəbləri onların sağisidir, onları sirab eləyər pak şərabla. Yəni özü, öz əlindən su içərlər məcazi desək. İnsan əbədiyyət yolunun yolçusudur və bu yol bitməyəcək. Heç vaxt. Əbədi davam edəcək. Elə bir nöqtə yoxdur, deyəsən, cənnətdə çatdım, bitdi, yox. Allah ki sonsuzdur, sən də sonsuz bu yolu gedəcəksən. Bu bitib tükənməyən yoldur. Bunun bir balaca hissəsi var, cüzi, dünya hissəsi. Əbədiyyət yolunun bir santimetri də deyil. Çox kiçik bir hissəsi, dünya hissəsi. Bu biraz kələk ötürdür. Vəssalam. Sonra gedir, əbədi həmişə rahat. Əvvəlində biraz kələkötür var, yolda bir narahatlıqlar var. Bunu keçib gedirlər əbədiyyətə. Böyüklər bunu başa düşüblər. Və onları çətinliklər şad eləyir. Bəli, bəzi müsibət gələndə gözü ağlayır. Peyğəmbərin balası dünyadan köçmüşdü, ağlayırdı. Dedilər, siz də ağlayırsınız. Dedi, qəlbim aramdır, gözümdən. Ya, çünki mərhəmət hissi var insanam. Övladım dünyadan köçüb. Bu insana xas xüsusiyyətdir. İnsanın atifəsidir, emosiyasıdır. Bu belədir. Yəni Allah birini sevirsə o demək deyil, onu çətinliyə olmayacaq, onu sığortalayacaq hər çətinlikdən. Xeyr, peyğəmbərləri Allah sevib tikə-tikə doğrayıblar. Yahya peyğəmbərin başını kəsib nizələrə vurublar. İmam Hüseynin başına hansı bəlalar gəlib, bunlar olur. Amma Allah birini sevəndə, biz qoxmayına, biz o qədər elə çətinliyi verməz, bizim tutumumuz o qədər deyil. Birdən danışaram, qorxuya düşərsiz, yox, bizi Allah tanıyır da bilir, o deyir, dağa baxıb qarnı yağdırır. Bizə də öz gücümüz çatır. Amma hamı bu çətinliyi görür və hamı üçün də qısa bir Əl-Əl-Əsəlam Kumeyl duasında buyurur ki, və huvə bəlaun qəlilun məksuh və yəsirun bəqa'uh. Deyir, bu elə bir bəladır ki, həm qısadır müddəti, həm də çox yüngüldür. Çətin bir bəla deyil bu. Kiçik və qısa müddətli bəlalardır. Amma Allah bəyəndisə birini, bəyəndisə birini. Onun imanına dəyəcək zərbələrdən özünü qabağa verir, qoruyur. Allah özü qoruyur. Deyir, bunu olmaz. Bunu olmaz zərbə dəyəsin. Sevdiyi bəndəsinə tərəf günah seli üst tutanda Allah özü yolundan kənar eləyir. Özü qoruyur. Günahlar buna zərbə vurmaq istəsə Allah əlindən tutur. Günahlara şeytana deyir ki, bu sənin yemin deyil. Çəkil. Bunun üstünə gəlsən, mənlə tərəfsən. Mənlə qarşı-qarşıyasın. Allah sevdiklərini belə eləyir. Özü onun əvəzindən qoruyur. Özü qoruyur, valla. Bir nəfər günahdan özü qorunmuyor, valla qoruyur. Bir nəfər. Heç kəs deyəməz, mən elə, heç kəs deyəməz. Sadəcə bəzilərini Allah bəyənir, özü meydana girir, deyir olmaz. Günaha deyir, çəkil kənara. Həzrəti Yusuf əleyhissalam gənc yaşında Züleyxanın toruna düşür. Çünki görürdü ki, Allah görür ki, Yusuf doğrusudur. Müraciətə bax, Yusufu, əyyuhə siddiq. Allah adama belə deyək, siddiq çox düz danışan adama, çox doğruçu adama deyək. Deyir, ey Yusuf, ey doğruçu, Quran belə müraciət edir, doğruçu bəndədir, imanını təsdiq eləyəndir. Həmin bu doğruçu bəndə ki, artıq Allahın sevgisini qazanıb, Allah bəyənib Yusufu, yeniyyətmə yaşında düşür belə bir tora. Gizli bir yer, heç kəs yox. Quran buyurur ki, qəllə qətil əbvab, qapıları qıfıllayıb neçə qapını. Tək qalıblar ikisi. Bütün üstünü örtüb, deyir, mənim bütün görməyəcək, narahat olma. Bütdü də parça atıb üstünə. Həzrəti Yusuf deyir, mənim Allahım axı görür. Ondan heç yana getmək olmur. Parça ilə məsələ həll olmur.
Parça ilə sən işi düzəltdin, mən neyim bəs? Tək qalıblar. Allah deyir ki, biz kömək elədik, Yusuf qurtardı. Quran buyurur ki, Yusuf əleyhissalam deyir, İnnən nəfsə lə əmmarətun bissu, nəfs pisliyə əmr eləyir. İlla ma rəhmə rəbbi. Allah rəhm elədisə, Allah rəhm elədisə qoymur, özü qoymur. Deyirlər, heç fikrinə də gəlmədi Həzrəti Yusufun. O məqamda. Heç fikrinə də günah gəlmədi. Bəzilərimiz axı günah eləməsək də düşünürük. Və Allahın rəhməti budur ki, 100 min dənə günahdan fikirləş, qiyamət günü əməl dəftərində biri də yazılmayıb. Heç nə yazılmayıb. Günah əmələ keçməyincə fikirdədirsə yazılmır. Və əmələ keçdisə də 7 saat möhlət verir. Tövbə eləmincə 7 saata qədər deyib ki, tövbə eləyər. 7 saat yazmır. 7 saatdan sonra yazır, tövbə eləsən yenə pozur. Və belə rəhimli Allah. Belə bir Allahın sevgisini qazanmaqdır. Yusufun zehninə də gəlmədi. Qapıları özü açdı, Allah meydana girdi. Dedi ki, bu Yusufə siz hədəf ola bilməzsiniz. Yusuf sizin sədəfiniz ola bilməz. Şeytana dedi, günaha dedi. Amma zindana düşür Yusuf. Zindan başqa. İmanını mən qoruyaram, amma canı bu şeylər olacaq, bu imtihanlar olacaq. Allah öz çomağı ilə qovur, günah addı iti deyək belə. Məsələn, bir vəhşət, dəhşətli bir canlını, varlığı. Amma qəribədir, Allah dostlarını günahdan qoruyur, amma yazır ki, bu onun adına yazır. Deyir, filan kəs günahdan qorundu. Allahın dostun qiyamətdə gözləsiz belədir. Bir dənə günahdan qaçan adam özü eləməyib, Allah eləyib. Amma onun ayağına yazır. Çünki deyib, bu elə yaşadı ki, sevdirdi mənə özünü. Əsas məsələ budur. Sevəndən sonra isə mənim haqq hesabım başqadır. Mən hər şeyi onun əvəzini eləyəcəm, onun adına yazacağım ki, bu elədir. Qısa müddətdə, uzun müddətdə lazım deyil. Adam doğrudan da bu Quranla düzgün rəftar eləsə, Qurana düzgün yanaşsa, nə qədər düz yanaşsa Quran-ı kərimə, bir o qədər, necə təslim eləsə ruhunu, Quran bizə əlac eləyər. Quran dərmandır, şəfadır insanların ruhu üçün. Sadəcə istəyək, sevgisinin təmənnasında olaq.